Rusyalı hərbi ekspert İqor Karaçenko mətbuata bildirib ki, İrəvana gələn Nensi Pelosi anlamalıdır ki, bura onun üçün Tayvan deyil. Nensi Pelosi'nin özü üçün anlamalı olduğu əsas məsələ isə budur ki, Qarabağ Azərbaycandır. Nə o, nə də başqası bunu dəyişə bilməz. İşdir, siz Ermənistanı hücuma təhrik etməyə başlasanız, dəmi yumruq həmişəki kimi öz yerindədir. Bura sizin üçün Tayvan deyil. Onlar sizin ağınızı başınıza gətirməyə qadirdir. Karaçenko Ermənistanın baş nazirinin Şanxay Əməkdaşlıq Təşkilatının sammitində iştirakdan imtina etməsini də bu səfərlə əlaqələndirir. Stat. Belə təəssürat yaranır ki, Nikol Paşinyan Şanxay Əməkdaşlıq Təşkilatının sammitinə gəlməkdən qəsdən imtina edib. O, bundan imtina etmək üçün Ermənistandakı ağır ictimai-siyasi vəziyyətin arxasında gizləndi. Ümumiyyətlə, son illər orada həmişə çətin olub. Əslində isə Paşinyan ilk növbədə qərblə münasibətləri inkişaf etdirməyə sadiqliyini nümayiş etdirmək istəyib. Xüsusən də Nensi Pelosi'nin gəlişi ərəfəsində statın sonu. Rusiyalı ekspert Ermənistan parlamenti spikerinin Pelosi'nin səfəri ilə bağlı fikirlərinə də diqqət çəkir. Ermənistan parlamentinin spikeri Alin Simonyan deyir ki, Nensi Pelosi'ni mən dəvət etmişəm. Düşünürəm ki, onun səfəri Ermənistanın təhlükəsizliyi baxımından böyük əhəmiyyət kəsb edəcək. İrəvan indi bütün beynəlxalq tərəfdaşlardan maksimum təhlükəsizlik zəmanəti gözləyir. Karaçenko isə sual edir ki, İrəvandakı bu siyasətçilər doğrudan mı Rusiyanın müttəfiq edirlər? Rusiyalı hərbi ekspert İqor Karaçenko hesab edir ki, Rusiya sülh məramları Amerika Birləşmiş Ştatları Nümayəndələr Palatasının sədri Nensi Pelosini Qarabağa bırakmamalıdır. Stat. Nensi Pelosi'nin Ermənistan ərazisindən Qarabağa keçmək cəhdini qarşısı dərhal Rusiya sülh məramları tərəfindən alınmalı və o geri qaytarılmalıdır. Laçın dəhlizində bütün avtomobillərin və sərnişinlərin hər tərəfi yoxlanılması və onlara nəzarət edilməsi vacibdir. Rusiya Silahlı Qüvvələrinin baş qərargahı müvafiq göstərişi sülh məramlarının komandanlığına çatdırmalıdır. Separatçılar da artıq onunla görüşə hazırlaşırlar. Statın sonu. Xatırladaq ki, Amerikalı spiker bugün Ermənistana səfər edəcəyini açıqlayıb. Pelosi bununla bağlı dəvəti güya Ermənistandan çoxdan aldığını iddia edib. Onu da qeyd edək ki, Xankəndidə Ermənistanın başnaziri Nikol Paşinyana qarşı piket keçirən separatçılar İrəvana səfər edəcək Pelosini Qarabağa da gəlməyə çağırıblar.